Xeyir müəllim, sizsiz, axşamınız xeyir. Axşamınız xeyir. Necəsiz? Yaxşı yalnız. Sizinlə bir müsahibə keçirdə bilərəmmi? Əlbəttə, mən hazıram. Lap yaxşı, elə birinci sualım o, dinləyicilər çox maraqlanırlar. Deyirlər ki, o sizin kitabınız, deyəsən, məndən başlanır vətəndir, deyəsən, Səlli Öfəs. Bəli, bəli. O nə üçün axı çıxmır? Deməli, bu kitab Yasin Əşkiyat tərəfindən buraxılıb, keçən ilin sonlarında hazır olub, 30 min tirajla. Bəli. O vaxt yayıldı kitab təxminən 180 nüsxə. Onu nazirliklər, redaksiyalar, baş idarələr aldı, Moskva Kitab Palatasına göndərildi, kollektora göndərildi. Bəli. Mən özüm 5 nüsxə aldım nəşriyyatdan. Bəli. Məndən başlanır vətən kitabından da çox sevindim. Oğuculara satmaq ərəfəsində, satış ərəfəsində mən xəbər tutdum ki, kitabın yayılması dayandırılıb. Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Bərdirrahman Xəliloğlu Vəzirovun iradəsi ilə saxlanılıb kitabın yayılması. Deməli, onun birbaşa əmri ilə mi saxlanılıb? Birbaşa onun əmri ilə. Bəs səbəb nə idi? Səbəb bundan ibarət ki, güya bir sıra şeirləri cəmiyyət üçün, Azərbaycan üçün təhlükəli hesab edirlər indiki şəraitdə. Xəlil müəllim, o şeirlərin adlarını deyərsinizmi? Bəli, o şeir əsas iki şeirdir və bir sıra motivlərdir ki, kitabı cırırlar indi. Bəli. 8 aydır. Əslində o da bəhanədir. Kitab, o şeirlər sağlam şeirlərdir və bugünkü Azərbaycan cəmiyyətinə hava kimi, su kimi, dilin sülü kimi gərək olan şeirlərdir. Bəli. Ki, onları kitabdan cırıb çıxarmaq bəhanəsi ilə kitabın oxucuya satdırılması dayandırılıb. Deyirdi, məsələn, orada. Bəli. Nə yaxşı ki, kitab indi mənim qarşımdadır, oxuya bilərəm. Əgər mümkünsə, Xəlil müəllim, xahiş edirəm, oxuyun. Oxuyuram. Oxuyun, o hansıları ki, onlar qoymayıblar, onları oxuyun. Bəli, bəli. Oxuyun. Silahlan. Bu sərt ağrı günlərdə mən Ali Başkomandan olsam, olmasam belə Azərbaycan adımla əmr edirəm. Silahlan. Silahsız dayanmağa bir qırpın da haqqın yox. Gözlərin qoşa lülə, kirpiklərin güllə, o bilirəm düşmənlərin bəs durub keşiyində alınmışdır əlindən hətta o tüfəngidə. Nə qəm, kimlə silahlan, topdan, tüfəngdən üstün, tankdan, raketdən güclü, qeyrətinlə silahlan. Arxalı köpəklərə nifrətinlə silahlan. Xiyabani ruhunu alışdır nəfəsinlə, cürətinlə silahlan. Bilirəm, Elbrusdan, Savalandan ağırdır çiğnində sənin yükün. Elə güzgü, radio, məfbuat çoxdan ölgün. Yox, sən ölməməlisən, hələ ki gedib gələn nəfəsinlə silahlan. Qəfəsəsən mi? Qır, söz, qəfəsinlə silahlan. Sən bizim şehrimizdən, nəsrimizdən güclüsən, əsrimiz qəhrəmandır, əsrimizdən güclüsən, 37-də batmış, 46-da vurulmuş, nəsrimizdən güclüsən, dodaqlarından qopan, nə üçün amandır, axtır, alçaqlara qəzəbli bir baxış da silahdır. Baxışınla, qanınla, vücudunla silahlan, dön səməndər quşuna, yan odunla silahlan. Dəyənəklə, küləklə, başqəsəklə silahlan, nuş et ildırımları, bir şimşəklə silahlan. Onlar səni silahsız, sənatsız görmək istər. Sən nəğməklə, marş ilə, nümayişlə silahlan. Bayraq elə özünsən, qalx döyüşlə silahlan. Silahlan insanlığa sonsuz məhəbbətinlə, hümanizm adlanan ən böyük sərvətinlə, hələ heç bir fitbaya, deyilə, məkrə uymayan, bircə qarışqanı da taplamağa qıymayan, qərbi ummandan dərin
Ölçeden de çörek, hatta düşmenlerine duz çörek veren halkım. Çekinme, bu dövüşte alem sana panahtır. Senin tüm temizliğin, saflığın da silahtır. Yanında saflık adlı aşkın ile silahlan. Dünyaya mehabbetin aşkın ile silahlan. Vuruşatlasın içinde öyle bilme ki teksen. Yerde, göyde senindir. Sen galip geleceksen. Ben kitabdan cırmam. Karın benim, çok sağ olun. Algı size. Allah sizi saklasın. Amin, amin. Çok güzel. Başka yazına da el gezdirirler. Haradaki milli motivler var. Böyle. Azerbaycan halkının dertleri dünyaya ders geçen misralar var. O misraları karalıyırlar. Siz bilirsiniz ki bugün Azerbaycan son derece tercih durumdadır. Azerbaycan'ın karşısında global maniyeler, dünya dünyaklı karacılık dayanıp. Bak bu kara güruha yerli satkınlar, milli satkınlar havadardırlar. Onlar global düşmenlerin değirmanına su tökürler. Boşkablarının dibini yalıyırlar. Hemen o yağ sesi bir bizim kara güru, bizim poeziyamıza, bizim poeziyamızın mebedine, mükeddes mebedine, ulu mebedine, izami mebedine, Fizuli, Sabir Halil Rıza mebedine sokulan cedalar var. Onlar bizim içtimai düşmenlerimizdir. Biz onları söküp yolumuzdan dökmeliyiz. Azerbaycan indi böyük vuruşlar içindedir. Böyük vuruşlar içindedir. Ben dinledim indi Moskva Televizyası'ndan Abdurrahman Ferloğlu Veziroğlu'nun yitkini. O bu dertlere sokul tohumdur. O bu dertlerin üstüne mala çekir. O yayılır esas mesleklerden, işsizlikten, İstismar hakkında danışmaktan, milli zulümden, kadın hukuksuzluğundan, kişi esaretinden, en güzel kadınların mahvedilmesinden o danışmır, o susur ve mala çekir. Azerbaycan'ın en yaşlı oğulları işten çıkarlı bu iki ayrılığında. Necdet Necefov'u getirmişik biz. Güzel jurnalist, milli harekatın düzgün sırlandıran hadim. O işten çıkarılır. Yahya Mehmetov işten çıkarılır. Üniversitenin lektörü. Cesur deputatlar seçme evvelində Azərbaycanı təmsil edən, Azərbaycanın Moskvada mənafeyini güdən oğullar danışmaqdansa, harada təslimçi, tərari, boşqar gibi yalayan, tərasəsiz adamlar varsa, onlar göndərilir Moskvaya elçi sifətiylə. Azərbaycanın dəstəri son dərəcə böyükdür. Azərbaycan milli satqınlar dərəcə ruhunun əhatəsində dolayıra eşk olsun sizə ki, ya bilirsiniz, siz dağıtırsınız etirdə, etirdə. Yalanları. Azerbaycan global yalanlar menceresindedir bugün. Azerbaycan halkının sesi işitilmiyor Moskva metruatında. Orada bize karşı henüz baravikler, zor balayanlar, Igor Belyayevler meydan sürüyor. Orada her dilde, hatta İngilizce imişe danışmak imkanı verilir. Ama Azerbaycan'ın adi bir gençliği yoktu ki Azerbaycan hakkında heyecanları bugün dünyaya dar çeksin. Harada milli kuvvetin ihbar atıp sıngısı, sedası eşitilirse o derhal susturulur. Ona göre eşk olsun size. Eşk olsun bizde kadere ki hava dalgalarında görüşmeye imkan takır. Azerbaycan'ın bugün güzel oğulları çoktu. Namuslu, gayretli oğulları çoktu. İsmail Çıklı, Yusuf Senadoğlu, İsa Hüseyinov, Sadır Rüstem Hanlı, Sirus. Sirus'un bugün Fatih meselesi müzakir olunurdu Yatılar Sıfahı'nda. O Çinliydi bugün Yatılar Sıfahı. Sirus Komünist Partisi sıralarını terk etmek için erze gelmiştir ki ben bu destede kalmak istemiyorum. Onu halledebilmediler ki oğlum çatışmadı. Hem de Sirus'u sağlam, mert, kahraman bir jurnalist kim tanıyor Azerbaycan halkı. Bu aksi erze değil. Bu feryattı. Bu Azerbaycan vicdanının sesiydi. O sese ses verenler yoktu. Buna göre hamı başaydı. Sirus'un kahramanlığına ve dediler ki bu meselenin müzakirası kalsın. Kvorum yığlanar. Tüm komünistler boyu orada olsun. Komünist partisinin içerisinde mehter de var bugün Azerbaycan'da. Ama esas destek mafyaya çevirmek istiyor komünist partisini. Karacuruha çevirmek istiyor. Ben de bu destekler bu yangılar için değil. Bilmiyorum sizin vaktiniz var mı? Var. Danışın Halil Merim. Danışın. Danışın narahat olmayın. Halil Merim o Yazıcılar İttifakı'nda bir özey yaranmış. Halk cephesinin özeyi.
onu yazılar istifarında dinleyin. Böyle. Din yazısıların halk cephesi. Çünkü ittifak bir teşkilat kimi korkardı. Ana teslimçidir. Ana bir yazı kimi elbette bizim fehrimizdi. Yazı kimi, bilic elm sahibi kimi. Ama milli ruhun müdafiyeçi lideri kimi o yarımcandı. O ikiyle yakındı ki Azərbaycan yazılar teşkilatına rehberlik eləmirdi. Ben onu teslimçi kıyafetində görürüm. Ben de o kitap bağışlayalım ki fehrimiz anara. Şimdi kitap bağışlamalı olsam elə bir akta olarak yazabilmərəm. Ben onu teslimçi cephesinde görürüm. Sizin fikrinizi bilmək istedim. Xəlim müəllim, indi bir... Xəlim müəllim, indi bir sizin fikrinizi bilmək istedim. O noyabr, dekabr üsyanı deyək, ya xalq hərəkatı deyək, ya mitinglər deyək. Bu hərəkatı necə qiymət verirsiniz? Bu hərəkatın adı belədir. 17 noyabr 5 Aralıq 1988-ci il Milli Azadlıq Hərəkatı. Azərbaycanın Milli Azadlıq Hərəkatı. Ben onu o cür qiymətləndirirəm ki, o döyüş halk hərəkatıdır. Bu Azərbaycanın istiqlaliyyəti uğrunda çörəyi, suyu, duzu, milli ləyaqəti, istismardan, köləlikdən qurtarması, süreyən bir respublika çevirməsi uğrunda halk hərəkatının dalğalarıydı ki, onu tank gücünə, top gücünə, milli satqınlar səbəkəsinin nəfəsi ilə yatırdılar. Yatırdılar, onu tank gücünə, qan gücünə yatırıldı yol. Onu bilirəm. Bilirəm, Xəlil müəllim, onu bilirəm. Xəlil müəllim, başqa bir qulluğunuz, bir sözünüz varsa deyin. Mən eşq olsun sizə deyirəm ki, Azərbaycanın, Türk dünyasının, bəşəriyyətin gözəl bir oğlu Mirzə Xəzər, bizim dilimizin əzbəri, radyoda, Minxur radyosunda həqiqətin keşiyi səngərindədir. Bizim heç bir milli ədavətimiz yoxdur. Nə Rus xalqına qarşı, nə başqa xalqlara qarşı. Biz ancaq istəyirik ki, Azərbaycanın səsi susun olmasın. Azərbaycan dünya millətləri sırasında boy göstərsin. Əməkçi Rus da, hətta əməkçi, hər hansı millət, Alman, İngiliz, hamısı bizim müttəfiqimiz və qardaşımızdır. Azərbaycanı dilə gətirən ancaq milli həqiqət deyil. Birinci bəşəriyyətə xidmət arzusudur. Azərbaycan o dərbağday məmləkətidir. Dünyanın gözüdür, dünyanın çarpan cəyidir. Buradan şualar yayılır. Azadlıq, istiqlaliyyət şuaları yayılır. Dünyanın bütün meridianlarına. Ruhumuz sağlamdır və buna ben qudrətliyəm. Nizami Gəncəvinin iki poemasını başa çatmışam. Çoxdur. Tərcüməsini və bir də Yedi Gözəlin tərcüməsini. Çox gözəl. Qudrətlərmənə 22 min misradır. Bəli. Elə Yedi Gözəl də kişi yetərdir. Bəli. Mən böyük şehr axınları için deyəm. Böyük şehr axını Nizami ilə məşğulam. Çox gözəl. Allah Ər-Rəhman, Ər-Rəhim, Həsr-i Kəridi, Dəryancı, Həkim, Fatihəyi, Fikrəti xətmi süxən, Nam-ı Xudayizdi, Beru xətmi kən, Diş hizudi, həmə ayəndə qam, Diş hizudi, həmə fayəndə qam, Sabiqə salari, zəhani qədəm, Mülfərə peyvəndi, geluyi qələm. Bismillahla başlanır hər bir iş, Ulu tanrı, hikmət xəzinəsinin Bismillahdır açarı. Baba bu ruhun içindeyiz. Çok güzel, çok güzel. Dünyasın diyen ben. Çok güzel. Benim çektiğim güzeldir. Nesiyat bana hürmet edeyim. Ve benim tercümemde üç kitabı bırakılacak Nizami'nin gelen eli. Lap yaşı. Hazinesi, lirikası, yedi güzel, İskendername. Bundan böyle şerahat, bundan böyle itimat ne olabilir? Düzdür. Düşman var ama düşmanı darmadağın eleyebilen hümanizm kuvveti de var Azerbaycan'da. Böyle. Ona göre ben böyle yüzü yüreli danışıram. Ve inanıyorum ki Azerbaycan bu tarihi kovgadan, bu kirli cüzdandan sağ salamak bir kere saracak ve bütün düşmanların hamısını darmadağın eleyecek. Xəlil müəllim, ders demişsiniz ki daha? Yok, ben vakitle ders demişim. Afiyet edin. Bilirim. 69-cu illər. Bilirəm, tələbələrinizi də cərimə edirdiniz 5 qəpiklə. Bəli, bəli. Məndən şübhələnirlər ki, mən milli ruhu güya qızışdırıram. Azərbaycan Cumhuriyyət Respublikası haqqında, 18-ci, 20-ci illər haqqında həqiqəti bəyan edirəm. Ona görə məni işdən çıxartdılar o vaxtı. Bir müddət işsiz qaldım, sonra
Gözler.